Salam, əziz izləyicilər. Heydər Əliyev Muzeyindən bugünkü ekskursiyanı mən, muzeyin direktoru Ramil Orcəliyev aparacaq. Ümumilli liderimiz Heydər Əliyevin adını daşıyan muzey 1999-cu il fevralın 18-də Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Canəf Vasif Dalbovun imzaladığı sərəncəm əsasında Naxçıvan şəhərində yaradılıb. Elə həmən il, may ayın 10-da fəaliyyətə başlayan muzeydə 420 eksponat olub. Hazırda muzeyin fondunda 4807 ədəd eksponat toplanıb ki, burada da ümumilli liderin siyasi fəaliyyətinin bütün dövrlərinin özündə əks etdirən eksponatlar yer alır. Muzeyin yaradılmasında məqsəd ümumilli liderimizin ictimai siyasi həyat fəaliyyətinə dair materialların toplanması, komplektləşdirilməsi, mühafizəsi, tədqiqi və təbliği əsas götürülüb. Bu muzey ümumilli liderimizin adını daşıyaraq Azərbaycanda onun şərəfinə yaradılan ilk muzeydir və 1999-cu il oktyabr ayının 13-də ümumilli liderin Naxçıvana səfəri zamanı özü bu muzeydə olmuşdur. Muzeydə ümumilli liderimizin gənclik və tələbəlikləri, ilk əmək fəaliyyətinə başladığı dövr, dövlət təhlükəsizlik orqanlarındakı xidmət illəri, Azərbaycana rəhbərliyinin birinci və ikinci dövrü, xüsusilə 1990-93-cü illərdə ümumilli liderin Naxçıvana tarixi qayıdışı, burada Ali Məclisin deputatı və Ali Məclisin sədri kimi işləyib hazırladığı, qəbul etdiyi tarixi qərarlar, sərəncamlar, işbirliyi protokolları, həmən dövrdə istifadə etdiyi şəxsi əşyaları qorunub saxlanılaraq nümayiş etdirilir. Muzeyimizin bu güşəsində ümumilli liderimiz Heydər Əliyevin 1969-1982-ci illərdə Azərbaycana rəhbərliyinin birinci dövrü Naxçıvan Muxtar Respublikasına tarixi səfərlər zamanı çəkilmiş fotolar yer alır. 1974-1978-1980-1982-ci illərdə Naxçıvana tarixi səfərlər edən ümumilli liderimiz Heydər Əliyev Muxtar Respublikanın sosial-iqtisadi inkişafının sürətləndirilməsi, o cümlədən elm, təhsil, mədəniyyət müəssisələrinin yaradılması üçün o dövrdə böyük addımlar atmışdır. Həmən dövrə aid olan partiya və təsərrüfat fəallarının yığıncağının protokolları da bugün Heydər Əliyev Muzeyində qorunub saxlanılır. Onun Naxçıvana hər səfəri böyük izdihamla toy bayram kimi qeyd olunur. Məhz Əcəmi seyrəngahında çəkilən foto, xalçasılıq kombinatının tikintisində çəkilmiş fotolar bu bölməmizdə yer alır. Ümumilli liderin səfərləri zamanı Hüseyin Cavid, Poeziya teatrında çəkilmiş fotolar, Naxçıvanda Böyük Vətən müharibəsinin veteranları ilə görüşlərdə çəkilmiş fotolar, həmçinin Naxçıvanda Şahmat Mərkəzinin açılışı zamanı çəkilmiş fotolar bu bölməmizdə yer alır. Ümumilli liderimiz hər zaman elmə böyük diqqət və qayğı göstərmişdir. Naxçıvanda Elmi Mərkəzdə çəkilmiş fotolar bu bölmədə yer alır. Ümumilli lider Sovet dövründə Naxçıvana səfərləri zamanı Muxtar Respublikanın sosial-iqtisadi inkişafı ilə bağlı mühüm tarixi qərarlar qəbul etmişdi. Xüsusilə o dövrdə milli dəyərlərimizə böyük diqqət qayğı göstərən ümumilli lider məhz 70-ci illərdə Babək rayonunun yaradılmasını da gözdən qaçırmamışdı. Ümumilli liderin 1969-82-ci illərdə Naxçıvana tarixi səfərləri zamanı Şahbuz, Şərur, Ordubad, Babək, Naxçıvan şəhər mərkəzində çəkilmiş fotolar bu bölmədə yer alır. Həmçinin Naxçıvanda Evtihmə kombinatının zəhmətkeşləri ilə, Şüşə qablar kombinatının əməkçiləri ilə görüşləri zamanı çəkilmiş fotolar da muzeyimizdə bu bölmədə sərgilənir. Azərbaycan tarixinin son 50 ildən artıq tarixi bir dövrü ümumilli liderimiz Heydər Əliyevin adı ilə bağlıdır. Ümumilli liderin siyasi hissinin öyrənilməsi, təbliğ edilməsi məqsədi ilə Heydər Əliyev Muzeyində kitabxana yaradılmışdır. Həmçinin burada Naxçıvan şəhərində fəaliyyət göstərən orta ixtisas təhsil müəssisələri, orta məktəbin şagirdləri ilə mütəmadi açıq dərslər təşkil olunaraq keçirilir. Bu, bizə imkan verir ki, gənc nəsil ümumilli liderimiz Heydər Əliyevin siyasi hissini dərindən öyrənsin, mənimsənsin. Hazırda muzey kitabxanasında 544 adda 1171 ədəd siyasi ədəbiyyat toplanıb ki,
Bunlardan istifadə etməklə ümumilli liderin siyasi fəaliyyətini tədqiq edib öyrənmək olar. Bu rəfdə gördüyümüz kitablar ümumilli liderimiz Heydər Əliyevin Azərbaycan Respublikasının prezidenti kimi siyasi fəaliyyət dövrünü özündə əks etdirir. 1993-2003-cü illərdə ümumilli liderin siyasi fəaliyyətini tam külliyyatı Heydər Əliyev Müstəqilliyimiz Əbadıdır çox ciltliyində öz əksini tapmışdır. Bu rəfdə olan kitablarımız isə Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin İnkişaf məqsədimizdir çox ciltliyi kitabıdır. Ümumilli liderdən sonra Azərbaycanda ümumilli liderin siyasi kursunu məhz Cənab İlham Əliyev uğurla davam etdirdi. Azərbaycanın bugünkü sosial-iqtisadi inkişafı məhz Heydər Əliyev siyasi xəttinə sədaqət nəticəsində mümkün olubdur. Bütün bu tarixi proseslər İlham Əliyev inkişaf məqsədimizdir çox ciltliyində yer alır. Qayıdış kitabı ümumilli liderimiz Heydər Əliyevin siyasi fəaliyyətinin Naxçıvan dövrünü özündə əks etdirir. Qeyd edim ki, 1990-93-cü illərdə ümumilli lider Naxçıvanda yaşayıb siyasi fəaliyyət göstərmişdir. Ümumilli liderin Naxçıvanda yaşayıb siyasi fəaliyyət göstərdiyi dövrdə bütün görüşləri, çıxışları, Ali Məclisin deputatı və Ali Məclisin sədri kimi işləyib hazırladığı, qəbul etdiyi bütün qərarların külliyyatı qayıdış kitabında öz əksini tapmışdır. Ümumilli liderin siyasi fəaliyyətinin Naxçıvan dövrünün öyrənilməsi üçün qayıdış kitabı ən dəyərli mənbədir. Bu bölməmizdə isə Azərbaycanda elm, təhsil, mədəniyyətin inkişafı ilə bağlı ümumilli liderin həyata keçirdiyi siyasi xətti özündə əks etdirən ədəbiyyatlar yer alır. Azərbaycanda həyatın elə bir sahəsi yoxdur ki, orada Heydər Əliyev izi, Heydər Əliyev dəsti xətti olmasın. Bugün Azərbaycanın sürətli sosial-iqtisadi inkişafının ümumilli liderimiz Heydər Əliyevin adı ilə bağlıdır. Məhz o dövrdə elmə, təhsilə, mədəniyyətə göstərdiyi diqqət və qayğının sayəsində gələcəkdə Azərbaycanın bütün bir elmi potensialı formalaşdı. Həmən dövrləri tam tədqiq eləmək üçün muzey kitabxanasından istifadə etmək olar. Ümumilli liderin vəfatı zamanı Muxtar Respublikanın bütün təşkilatlarında yazılan xatirə dəftərləri muzeyimizin bu güşəsində qorunub saxlanılır. 15 dəqiqəlik video kompozisiyada ümumilli liderimiz Heydər Əliyevin siyasi fəaliyyətinin müəyyən dövrləri burada öz əksini tapır. Hər bir vətəndaş burada ümumilli liderin xalqına, dövlətinə, vətəninə nə qədər bağlı olduğunu, bütün siyasi fəaliyyətini, bütün şuurlu ömrünü Azərbaycan xalqının firavanlığına həsr etdiyini bir daha görmüş olur. Muzeyimizin bu güşəsində ümumilli liderin elm, təhsil, mədəniyyət sayəsindəki siyasi fəaliyyəti ilə bağlı olan ədəbiyyatlar yer alır. Ümumilli lider hələ 70-ci illərdə Azərbaycanda gənclər siyasətinə böyük diqqət və qayğı göstərdi. Gənclərin hər tərəfli tərbiyəsi, onların elmi biliklərlə zənginləşdirilməsi, mütəxəssislərin hazırlanması üçün həyata keçirilən siyasi xətt bu ədəbiyyatlarda öz əksini tapır. O cümlədən hələ 70-80-ci illərdə ümumilli liderin Azərbaycanın sosial-iqtisadi inkişafı ilə bağlı həyata keçirdiyi siyasi xətti öyrənmək, tədqiq etmək üçün hazırda muzey kitabxanasında kifayət qədər ədəbiyyat toplanıbdır. Və qeyd edim ki, bu kitablar arasında Naxçıvan Muxtar Respublikasının son illərdə ki, sosial-iqtisadi inkişafını özündə əks etdirən ədəbiyyatlar yer alır. Xüsusilə ordumuzun memarı olan ümumilli liderin Heydər Əliyevin ordu quruculuğu sayəsində 1990-93-cü illərdə Naxçıvandakı siyasi fəaliyyəti dövründə ordu quruculuğu sayəsində həyata keçirdiyi cahan şümül işlər bu kitablarda öz əksini tapır. Ümumilli liderin 1996-1999-2002-ci illərdə Naxçıvan Muxtar Respublikasına tarixi səfərlərindən bəhs edən video filmlər də muzeyin qiymətli eksponatları kimi qorunub saxlanılaraq muzeyi ziyarət edən tamaşaçıların arzusu ilə izlənilir. iyulun 20-sində ümumilli liderimiz Heydər Əliyev Moskvadan Bakıya gəldi. Həmən dövrdə Bakıda xalq tərəfindən böyük sevgi və coşqu ilə qarşılansa da,
O dövrki iktidar ümumili liderin siyasi Bakıda yaşayıp fəaliyyət göstərməsinə şərait yaratmadı. Həyatı təhlükə qarşısında qaldıqda ümumili liderimiz Heydər Əliyev doğulduğu Naxçıvana gəldi. 1990-cı il iyulun 22-sində Naxçıvana gələn ümumili lider akşam saat 5 radələrində Naxçıvanda mərkəzi meydanda 80 min əhali ilə görüşə gəldi. Məhz bu tarixdən etibarən ümumili lider Heydər Əliyevin siyasi fəaliyyətinin Naxçıvan dövrü başladı ki, 1990-cı ildə keçirilən seçkilərdə ümumili lider Heydər Əliyev Azərbaycan Ali Sovetinin, o cümlədən Naxçıvan Ali Sovetinin xalq deputatı kimi namizədliyi irəli sürüldü və Naxçıvanın və Azərbaycan Respublikasının xalq deputatı seçildi. Bununla da ümumili liderimiz Heydər Əliyev Naxçıvanda yenidən fəal siyasətə qayıtmış oldu. Portret Azərbaycan Rəssamlar İttifaqının üzvü Rafael Abbasov tərəfindən 2009-cu ildə yağlı boyla kətan üzərində işlənib. Prezident Heydər Əliyev adlanır portret. Muzeyin ən qiymətli eksponatları sırasına daxildir. 1990-1993-cü illərdə Naxçıvanın sosial-iqtisadi vəziyyətini özündə əks etdirən Şərq Qapısı qazetinin bəzi nümunələri muzeyimizin bu güşəsində nümayiş etdirilir. 1990-cı il 17 noyabr tarixdə Naxçıvan Muxtar Sovet Sosialist Respublikası Ali Sovetinin 12-ci çağırış 1-ci sesiyası keçirildi. Həmən sesiya deputatların və əhalinin tələbi ilə ümumili liderimiz Heydər Əliyev rəhbərliyə etdi. Ümumili liderimiz Heydər Əliyev bu sesiyada Azərbaycanın dövlətçilik tarixi üçün xüsusi əhəmiyyəti olan 3 tarixi qərarın qəbul olunmasına nail oldu. Belə ki, Naxçıvan Muxtar Sovet Sosialist Respublikasının adının dəyişdirilməsi haqqında olan qərarın qəbulu ilə Naxçıvan adından Sovet Sosialist sözləri çıxarıldı. Naxçıvan bundan sonra Muxtar Respublika adlandırıldı. Naxçıvan Muxtar Respublikası Ali Dövlət Hakimiyyəti Orqanı haqqında olan qərarın qəbulu ilə Ali Dövlət Hakimiyyəti Orqanı olan Ali Sovetin adı dəyişdirilərək Ali Məclis adlandırıldı. Naxçıvan Muxtar Respublikasının dövlət rəmzləri haqqında olan qərarın qəbulu ilə ilk Azərbaycan Demokratik Respublikasının üç rəngli bayrağı Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı kimi təsis edildi. Azərbaycan Ali Soveti qarşısında vəsadət qaldırıldı ki, üç rəngli bayraq Azərbaycanın dövlət bayrağı kimi qəbul edilsin. Həmən tarixi sesiyaya gətirilmiş üç rəngli dövlət bayrağımız həmçinin 3 sentyabr 1991-ci ildə Ümumili lider Heydər Əliyevin Naxçıvanda Ali Məclisin sədri seçilməsi haqqında olan qərar da bu vitrinimizdə nümayiş etdirilir. 1990-93-cü illərdə ümumili lider Naxçıvanda Ali Məclisin sədri işlədiyi dövrdə Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə övladları əsir və itkin düşmüş vətəndaşlar ümumili liderə məktub və telegramlarla müraciət etmişdir. Bunlar da ümumili liderin, həmən şəxslərin, övladlarının azad edilməsini xahiş edirlər. Həmən məhdub və müraciətləri özündə əks etdirən eksponatlarımız muzeyin bu güşəsində nümayiş etdirilir. 1991-ci il sentyabrın 3-dən 1993-cü il iyunun 9-una kimi ümumili lider Heydər Əliyev Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədr vəzifəsində işləmişdir. Bu illər ərzində ümumili liderin qəbul etdiyi tarixi qərarlar Azərbaycanın dövlətçilik tarixinin hüquqi bazasını təşkil edir. Bunlar ilk dəfə Naxçıvanda qəbul olunmuşdu və xüsusi dövlət əhəmiyyəti vardı. Bu qərarlar içərisində Naxçıvan Muxtar Respublikası Dövlət Milli Müdafiə Komitəsinin yaradılması haqqında olan qərarı göstərə bilərik ki, 7 sentyabr 91-ci ildə bu qərarın qəbulu ilə ümumili lider Naxçıvanda ordu quruculuğu prosesinin bir növrəsini qoymuş oldu. 1991-ci il dekabrın 16-sında 31 dekabr Dünya Azərbaycan Türklərinin Həmrəlik və Birlik Günü haqqında olan qərarın qəbulu ilə dünyanın 50-dən çox ölkəsində yayılmış Azərbaycanlılarının həmrəliyini ümumili lider təmin etmiş oldu. Həmçinin Naxçıvan Muxtar Respublikasında zərərlə işləyən kolxoz və zavxozların ləğv edilməsi, əmlakının milliləşdirilməsi ilə bağlı qəbul edilmiş qərar Naxçıvanda
iqtisadi islahatlarının bir növrəsini qoymuş oldu. Bu, sonradan Azərbaycan üçün böyük bir örnək olacaqdır. Ümumili lideri 1991-93-cü illərdə Ali Məclisin sədri kimi qəbul etdiyi tarixi qərarlar muzeyimizin bu cüşələrində nümayiş etdirilir. Xalça yüksəlişə doğru həyat yolu adlanır. İpək və pambıq iplikdən əldə toxunubdur, rəssamı Şahəddin Mahmudovdur. Xalça üzərində ümumili lider Heydər Əliyevin müxtəlif yaş dövrlərində çəkilmiş fotoları və başda anası İzzət xanım təsvir olunmuşdur. Xalça muzeyin qiymətli eksponatlarından biridir. Keçmiş SSR silahlı qüvvələrinin Naxçıvan Muxtar Respublika ərazisində yerləşən hərbi hissələrinin Muxtar Respublikadan çıxarılması ilə bağlı ümumili liderimiz Heydər Əliyevin Naxçıvan Muxtar Respublikası Ali Məclisində qəbul etdiyi tarixi qərarlar və həmən dövrə aid Ali Məclisin mətbuat xidmətinin məlumatları bu bölmədə yer alır. Belə ki, Sovet İttifaqının 75-ci Motosiklet Diviziyası və 41-ci Sərhəd Dəstəsi Zaqafqaziyada ən güclü qoşun birləşməsi kimin Muxtar Respublika ərazisində yerləşdirilmişdir. Ümumili liderimiz bu qərarları qəbul etməklə 1992-ci il avqustun 18-də 75-ci Motosiklet Diviziyanın axırıncı Rus əskərini 1992-ci il sentyabrın 29-unda 41-ci Sərhəd Dəstəsinin axırıncı Rus sərhədçisini Muxtar Respublikadan vətəninə yola saldı. Bütün hərbi texniki əmlak milliləşdirildi. Bununla da ümumili lider Naxçıvanda ordu quruculuğunu tamamlamış oldu. Yaradılmış milli ordu hissələri Muxtar Respublikanın ərazi bütövlüyünün qorunmasında, sərhədlərinin təhlükəsizliyinin təmin olunmasında öz qəti sözünü demiş oldu. 1993-cü illərdə ümumili liderimiz Heydər Əliyev Muxtar Respublika Ali Məclisinin sədri işlədiyi dövrdə iş otağında istifadə etdiyi əşyalarımız bu şkafda nümayiş etdirilir. Burada vaza, ümumili liderin öz cibində gəzdiyi Qurani Kərim surəsi, eynəyi, kürsülük, qələmdan, blanklar, 90-cı illərdə istifadə etdiyi xidməti telefon, stolüstü saat və çıraq. Hansı ki, muzeydə gördüyümüz qərarların bir çoxu məhz o dövrdə ümumili lider Heydər Əliyev tərəfindən bu çırağın işığında imzalanmışdır. Azərbaycan ədəbiyyatında romantizmin banisi, şair, dramaturg, filosof Hüseyn Cavid 1937-ci ildə represiya qurbanı olmuş, uzaq Sibirə sürgün edilmişdir. 1941-ci ildə Hüseyn Cavid uzaq Sibirdə vəfat etmişdir. 1982-ci ildə ümumili lider Hüseyn Cavidin 100 illik yubiley ərəfəsində onun nəşini uzaq Sibirdən doğulduğu Naxçıvana gətirərək burada torpağa tapşırmasını təşkil etmişdir. 1992-ci ildə oktyabr ayında Hüseyn Cavidin 110 illik yubileyi ümumili liderimiz Heydər Əliyevin təşəbbüsü ilə ancaq Naxçıvanda qeyd edildi. 1996-cı il oktyabr ayında ümumili lider Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti kimin Naxçıvan Muxtar Respublikasına tarixi səfəri zamanı Hüseyn Cavidin məzarı üzərində məqbərənin açılışını etməklə 1982-ci ildə başladığı tarixi missiyanı uğurla başa çatdırdı. Bununla ümumili lider Azərbaycan ədəbiyyatına, mədəniyyətinə nə qədər bağlı olduğunu, böyük diqqət göstərdiyini bir daha demək qeyd etmiş oldu. Həmən tarixi dövrdə çəkilmiş fotolar və bunlarla bağlı yazılmış kitablar muzeyimizin bu vitrinində nümayiş etdirilir. Ümumili liderimiz Heydər Əliyevin doğma Azərbaycan haqqında dediyi doğma canım varlığım qədər sevdiyim Azərbaycanım mənim qibləgahımdır kəlamı və özünün qızıl suyuna çəkilmiş heykəli bu bölmədə yer alır. '90-cı illərdə ümumili lider Naxçıvanı düşdüyü ağır blokada şəraitindən çıxartmaq üçün 1992-ci il martın 24-də Türkiyə Cumhuriyyətinə səfər edərək Ankara'da 13 maddədən ibarət işbirliyi protokolu imzalamağa nail oldu. Həmçinin 1992-ci il
avqust ayının 24-də İran İslam Respublikasının paytaxtı Tehran şəhərinə səfəri zamanı Azərbaycana bağlı Naxçıvan Muxtar Respublikası ilə əməkdaşlıq haqqında 16 maddədən ibarət müqavilənin imzalanmasına nail olundu. Ümumili lider qonşu dövlətlərlə bu müqavilələri imzalamaqla Naxçıvana düşdüyü ağır blokada şəraitindən 90-cı illərdə xilas etmiş oldu. İmzalanmış protokollara əsasən Muxtar Respublika zəruri ərzaq mallarının gətirilməsi, elektrik enerjisinin verilməsi, gündəlik tələbat mallarının gətirilməsi təşkil edilmiş oldu. Ümumili lider bununla da Muxtar Respublikanı düşdüyü ağır blokada şəraitindən çıxartmış oldu. Həmin protokollar və protokollardan irəli gələn vəzifələrin həyata keçirilməsi üçün ümumili liderimiz Heydər Əliyevin Ali Məclisdə qəbul etdiyi tarixi qərarlar bu bölmədə yer alır. Ümumili liderimiz Heydər Əliyev 1936-1939-cu ildə Naxçıvanda pedagoji texnikumda təhsil almışdı. Həmin texnikum bitirməsi haqqında olan atestat 1938-ci ildə əla müvəffəqiyyəti və nümunəvi əxlaqına görə ona verilən tərifnamə, həmçinin texnikum bitirməsi haqqında buraxılış fotosu, 1951-ci ildə Azərbaycan Dövlət Universitetinin Tarix Fakültəsinə daxil olması haqqında olan qiymət cədvəli və həmin universiteti bitirməsi haqqında olan diplomu da muzeyin bu güşəsində yer alır. Ümumili lider Heydər Əliyev 1940-cı ildə Bakıda təhsil alarkən Tarix Muzeyinin direktorunun adına yazdığı ərizə muzeyin ən qiymətli eksponatlarından biridir. Belə ki, ümumili lider bu ərizəni yazmaqla muzeydə ekskursovat vəzifəsində işə götürülməyini xahiş edir. Ümumili liderin həmən dövrdə 17 yaşında rus dilində yazdığı tərcüməyi hal və şəxsi vərəqəsi muzeyin bu bölməsində yer alır. Ümumili liderimiz Heydər Əliyevin şərəfinə buraxılmış postmarkaları muzeydə bu vitrində nümayiş etdirilir. Ümumili liderimizin şərəfinə buraxılan ilk postmarkası 1993-cü ilin fevral ayında Muxtar Respublika Rabitə İdarəsinin təşəbbüsü ilə Fransada buraxılmışdır. Üzərində ümumili lider Heydər Əliyevin fotosu və Naxçıvan Muxtar Respublikasının xəritəsi təsvir olunub. Ümumili liderin 75-80-90 illik yübləyələri ərəfəsində Azərmarka və Azərpost dövlət şirkəti tərəfindən buraxılmış digər markalar isə burada sərgilənir. Tarix adlanan xalça ümumili lider Heydər Əliyevin ailəsində 1930-cu ildə çəkilmiş bir tarixi fotosu əsasında toxunubdur. Əli Şidi, rəssamı Şahəddin Mahmudovdur. Xalça üzərində ümumili lider Heydər Əliyev 7 yaşında təsvir olunub, qardaşı Əqil Əliyev, Cəlal Əliyev, anası İzzət xanım, atası Əlrıza Əliyev, böyük bacısı Surə xanım, Xuşud xanım Naxçıvanda qonşuları olub, İzzət xanımın qardaşı qızı Məsmə xanım. Bu xalça muzeyin ən qiymətli eksponatları kimi muzeyimizdə nümayiş etdirilir. Bu bölmələrimizdə isə ümumili liderin yübləyləri ərəfəsində hazırlanmış xatirə əşyaları yer alır. Belə ki, ümumili liderin 75 illik yübləyə ərəfəsində qızıldan hazırlanmış qol sahadı, 80 illik yübləyə ərəfəsində hazırlanmış xüsusi məruzə qovluğu, həmçinin Böyük Britaniyanın Kral Sikəxanasında hazırlanmış gümüş xatirə sikəsi, miniatür kitablar, qızıl döş nişanları bu bölmədə yer alır. Ümumili liderin 90 illik yübləyə ərəfəsində Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Canaf Vasit Palbovun təşəbbüsü ilə hazırlanmış və Heydər Əliyev muzeyinə hədiyə olunmuş gümüş və bürünc xatirə medalları muzeyimizdə sərgilənir. Ümumili lider Heydər Əliyev 1944-cü ilin may ayından 1969-cu il iyul ayına kimi Azərbaycan dövlət təhlükəsizlik orqanlarında xidmət etmişdir. Bu illər ərzində ümumili lider sıravi əməkdaşdan Dövlət Təhlükəsizlik Komitəsinin sədri vəzifəsinə qədər, leytinat rütbəsindən general-mayor rütbəsinə qədər yüksələn ilk azərbaycanlıdır. 1964-cü ildə o Azərbaycanda Dövlət Təhlükəsizlik Komitəsinin sədr müavini, 1967-ci ildə isə Dövlət Təhlükəsizlik Komitəsinin sədri seçilmişdir. 1967-ci il
oktyabr ayında imzalanmış 136 nömrəli əmrə əsasən milli lider Heydər Əliyevə general-mayor hərbi rütbəsi verilmişdir. Bu illərlə bağlı olan çəkilmiş tarixi fotolar, həmçinin ümumili liderə müxtəlif dövrlərdə verilmiş xidməti, xasiyyətnamələr yer alır. 1949-50-ci illərdə ümumili lider Heydər Əliyev Leningradda, indiki Sankt-Peterburg şəhərində dövlət təhlükəsizlik komitəsinin xüsusi məktəbini bitirir. Həmin məktəbi bitirməsi haqqında olan şəhadətnamə də muzeyin qiymətli eksponatları sırasına daxildir. Milli lider Heydər Əliyevin müxtəlif illərdə istifadə etdiyi xidməti vəsiqələr, həmçinin milli lideri verilən orden və medalların, diplomların surətləri bu bölməmizdə qorunub saxlanılaraq nümayiş etdirilir. Təltiflər bölməsində ümumili liderə verilən fəxri adlar, orden və medalların sənədlərinin surətləri yer alır. Belə ki, ümumili liderimiz Heydər Əliyev hələ Sovetlər Birliyi dövründə 36 orden və medalla təltif olmuşdu. 2 dəfə Sosialist Əmək Qəhrəmanı adına layiq görüldüyünə görə sağlığında doğulduğu Naxçıvan şəhərində bürünc büstü qoyulmuşdu. Müstəqillik illərində ümumili liderimiz 25 universitetin fəxri doktoru adına layiq görülmüşdür ki, bunlar içərisində Naxçıvan Dövlət Universitetinin adı var və həmin diplom bu gün muzeyimizin bu vitrinində nümayiş etdirilir. Həmçinin təltiflər bölməsində ümumili liderin 90 illik yubileyi ərəfəsində qızıldan hazırlanmış və Muxtar Respublika Ali Məclisinin sədri Canaf Vasif Talıbov tərəfindən Heydər Əliyev muzeyinə hədiyə olunmuş qızıl xatirə medalları yer alır. 1982-1987-ci illərdə ümumili lider SSRİ Nazirlər Soveti sədrinin birinci müavini 2017 nazirliyin işinə kuratorluq edildi. Nəqliyyə sahəsi də bura daxil idi. Baykal-Amur magistralının çəkilişi zamanı ümumili liderimiz Heydər Əliyevə verilən fəxri sərnişin biletləri bu bölmədə yer alır. Xalça 1998-ci ildə Azərxalça dövlət firmasında Profesör Kamil Əliyevin rəhbərliyi altında ümumili liderin 75 illik yubileyi ərəfəsində toxunmuşdu. İpək və pambıq iplikdən istifadə olunub, 8 qadın tərəfindən 8 ay ərzində əsəyə gəlmişdir. Xalçada 1 santim kvadratda 75 ilmə vurulmuşdur. Ümumiyyətlə, xalçanın özünə 1 milyon 500 mindən artıq ilmə vurulmuşdur. Muzeyin ən qiymətli eksponatlarından biridir. Ümumili liderimiz Heydər Əliyevin 21 suala cavabı bu bölməmizdə yer alır. Ulu Öndər Heydər Əliyevin ailə üzvləri ilə birlikdə 70-ci illərdə Moskvada çəkilmiş fotolar, həmçinin 90-cı illərdə oğlu İlham Əliyev ilə birlikdə Bakıda çəkilmiş fotolar bu bölməmizdə yer alır. Qoz ağacı üzərində bədii oyma həmyerlimiz Akif Həsənov tərəfindən 2010-cu ildə oyma üsulu ilə hazırlanıbdır. Üzərində əcəmi ornamentlərindən istifadə olunub. Burada ümumili lider Heydər Əliyev general formasında təsvir olunubdur. Əsər Muxtar Respublika Ali Məclisinin sədri Canaf Vasif Talıbov tərəfindən Heydər Əliyev muzeyinə hədiyyə olunubdur. 1991-1993-cü illərdə ümumili lider Naxçıvan Muxtar Respublika Ali Məclisinin sədri işlədiyi dövrdə istifadə etdiyi kostyum. Rəsm əsəri Amerikalı yazıcı jurnalist Peter Tays tərəfindən Heydər Əliyev muzeyinə hədiyyə olunmuşdur. Foto 2002-ci il iyun ayında Naxçıvanda İlham Əliyev adına Olimpiya İdman Kompleksinin açılışında çəkilmişdir. Bu bölməmizdə isə 70-ci illərdə ümumili lider Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafı ilə bağlı qəbul etdiyi tarixi qərarlar yer alır. Ümumili liderin 91-93-cü illərdə Naxçıvanda Ali Məclisin sədri işlədiyi dövrdə iş otağında istifadə etdiyi stonlu saat burada yer alır. Akademik Zərfə xanım Əliyevin portreti həm yerlimiz Azərbaycan Rəssamlar İttifaqının üzvü Telman Abdinov tərəfindən 2003-cü ildə yağlı boyla kətan üzərində çəkilmişdir. Ümumili liderin öz portreti isə həm yerlimiz Tahirə Cəlilova tərəfindən rəhli muncuqlarla
çatan üzerinde tihme üsulüyle işlenmiştir. Əsərin işlenmesinde 4 kilogramdan artıq rəhli muncuqdan istifadə olunmuş və əsər 6 aya işlenmiştir. Əsər Muxtar Respublika Ali Məclisinin sədri Cənab Vasif Qalıbov tərəfindən Heydər Əliyev Muzeyinə hədiyyə olunmuşdur. Bu bölməmlərimizdə ümumili lider Heydər Əliyevin 1999-cu ildə və 2002-ci ildə Naxçıvana tarixi səfərləri zamanı çəkilmiş fotolardan hazırlanmış albomlar yer alır. Muzeyimizin bu köşəsində ümumili liderimiz Heydər Əliyevin gəncliyindən prezidentliyə kimi keçdiyi yolu özündə əks etdirən tarixi fotolar yer alır. Həm yerlimiz Azərbaycan Rəssamlar İttifaqının üzvü Telman Abdinov tərəfindən 2004-cü ildə çəkilmiş Sönməz Günəş portreti ümumili liderimizin daim xalqımızın qəlbində yaşamasını, daim əbədi olmasını təcəssüm etdirir. Həmçinin burada ümumili liderimiz Heydər Əliyevin 1942-ci ilin aprelində tuş peri ilə çəkdiyi və bugünkü günümüzə gəlib çıxan yeganə rəsm əsəri sərgilənir. Ümumili lider Heydər Əliyev Naxçıvanda pedagoji texnikumda oxuduğu dövrdə Dram Dərnəyində Səməd Vurğunun Vaqif dramında Vaqif rolunda çıxışı zamanı çəkilmiş foto da muzeyin qiymətli eksponatları sırasına daxildir. Portret Ömür Yollarında adlanır. Həm yerlimiz Cavid İsmailov tərəfindən 2009-cu ildə yağlı boyla kətan üzərində işlənmişdir. Muzeyin əvəzsiz eksponatlarından biridir. Burada ümumili liderimizin anası İzzət xanım təsvir olunur. İzzət xanım 1895-ci ildə anadan olmuş, 1957-ci ildə Bakıda vəfat etmiş, Bakıda dəfn olunmuşdur. Ümumili liderin atası Əlirza Əliyev 1884-cü ildə anadan olmuş, 1943-cü ildə Naxçıvanda vəfat etmiş, Naxçıvanda dəfn olunmuşdur. Vaza İtalyanın Massoni firmasında yüksək keyfiyyətli saxsıdan hazırlanmışdır. Metal hissələri 24 əyyar qızılla doydurulmuşdur. Vaza üzərində ümumili lider Heydər Əliyevin təsviri əks olunur. Əsər Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Cənab Vasif Talbov tərəfindən Heydər Əliyev Muzeyinə hədiyyə olunmuşdur. Ulu Öndər Heydər Əliyevin 1930-cu ildə çəkilmiş ailə fotosu bu bölməmizdə yer alır. 1991-93-cü illərdə ümumili lider Naxçıvanda yaşayıb fəaliyyət göstərdiyi dövrdə istifadə etdiyi palto və şlyapa bu bölmədə yer alır. Muzeyimizin bu köşəsində isə ümumili lider Heydər Əliyevin 1969-82-ci illərdə Azərbaycanın müxtəlif kənd təsərrüfatı rayonlarına səfərləri zamanı zəhmətkeşlərlə çəkilmiş fotolar yer alır. Qeyd etmək lazımdır ki, 1969-82-ci illərdə ümumili lider Azərbaycanın sürətli sosial-iqtisadi inkişafına nail ola bildi. Məhz o dövrdə yaradılmış geniş infrastruktur Azərbaycanın gələcəkdə müstəqil dövlət kimi yaşamasını təmin etmiş oldu. Azərbaycan qısa bir müddətdə Sovetlər İttifaqının qabaqcıl respublikalarından birinə çevrildi. İstər sənayedə, istər kənd təsərrüfatında, istər iqtisadiyyatın başqa sahələrində həyata keçirilmiş islahatlar gələcəkdə yaranacaq müstəqil Azərbaycan dövlətinin bütün təchizatlarını yaratmış oldu. Bununla da ümumili lider Heydər Əliyev Azərbaycan xalqı və dövlətçilik qarşısındakı böyük bir tarixi missiyanı uğurla həyata keçirmiş oldu. Həmən illərdə çəkilmiş fotolar xüsusilə 1974-cü ildə Naxçıvan Muxtar Respublikasının yaradılmasının 50 illik yubiley tədbirlərində iştirak etmək üçün Naxçıvana səfəri zamanı çəkilmiş fotolar da muzeyimizin bu köşəsində nümayiş etdirilir. Və sonda ümumili lider Heydər Əliyevin 1999-cu il oktyabr ayında Naxçıvana səfəri zamanı Dədə Qorqud abidəsinin önündə çəkilmiş tarixi foto. Fotoda ümumili liderimiz Heydər Əliyev, Heydər Əliyev siyasi kursunu uğurla davam etdirən cənab İlham Əliyev,
ve Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Cənab Vasif Dalbov burada görüntülənir. Qeyd etmək yerinə düşer ki, bugün Azərbaycanda Heydər Əliyev siyasi xətti uğurla davam etdirilir ve onun Azərbaycanın Naxçıvan Muxtar Respublikasında Heydər Əliyev siyasi xəttindən sədaqətə nümunəsidir ki, Muxtar Respublikamız başdan başa yenidən qurulub, çiçəklənib və ümumili liderin arzu etdiyi inkişaf səviyyəsinə çatıbdır. Aziz izləyicilər, ümumili liderimizin siyasi fəaliyyəti muzeylərə sığmayacaq qədər genişdir. Hala 10 illiklər bundan sonra da bu siyasi iş öyrənilsə də yenə də öyrənilməmiş məqamlar qalacaqdır. Biz daim çalışıb ümumili liderin siyasi işini öyrənib və öyrəndiklərimizi müstəqil Azərbaycan dövlətinin qurulub yaradılmasına, çiçəklənməsinə sərf etməliyik. Heydər Əliyev siyasi xəttinə sədaqət Azərbaycanı böyük uğurlara qovuşduracaqdır. Bugünkü ekskursiyamı ümumili liderimiz Heydər Əliyevin Azərbaycan haqqında dediyi məşhur kəlamı ilə bitirmək istəyirəm. Doğma, canım varlığım qədər sevdiyim Azərbaycanım mənim qibləgahımdır. Diqqətinizə görə sağ olun.